Prezident İlham Əliyev Böyük Şor Pirçağı avtomobil yolunun layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında sərəncamı imzalayıb. Sərəncama əsasən Bakı şəhərində nəqliyyat sıxlığının azaldılması məqsədilə uzunluğu 12,7 kilometr olan 6 hərəkət zolaqlı Böyük Şor Pirçağı avtomobil yolunun layihələndirilməsi və tikintisi üçün Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 4 milyon 700 min manat ayrılıb.